Ermənistan kütləvi informasiya vasitələri azərbaycanlılar S-300-ü necə vurdular başlıqlı video görüntülər yayıblar. Təhlükəsizlik kamerasına düşən kadrlarda Harupla düşmənin əvvəlcədə müəyyən edilmiş hədəfinin uğurla məhv edildiyi görünür. Xatırladaq ki, Azərbaycan ordusunun 44 günlük vətən müharibəsində uğurlu əməliyyatlarından biri də düşmənin S-300 Zenit raket qurğusunun sıradan çıxarılması olmuşdu. Azərbaycan Müdafiə Nazirliyi ötən il sentyabrın 30-unda döyüşlər zamanı Xocavənd rayonunun Şuşakənd ərazisində düşmənin bir S-300 Zenit raket qurğusunun sıradan çıxarılması barədə məlumat yaymışdı. Ümumiyyətlə, 44 günlük vətən müharibəsində düşmən ordusu məhv edildi və məğlub ölkə bu itkilərin təsirindən hələ uzun illər çıxa bilməyəcək. Ali Baş Komandan Prezident İlham Əliyev ötən il dekabrın 1-də xalqa müraciətində bu mövzuya xüsusi diqqət çəkərək məhv edilmiş düşmən texnikasının konkret statistikasında açıqlamışdı. Verir ki, Ermənistan ordusu yoxdur, məhv eləmişik. 10 illiklər ərzində bu ordu yaradılırdı. Bu orduya silahlar, sursatlar, ən müasir texnika verilirdi. Öyü də pulsuz, bunu hər kəs bilir. İndi mütəxəssislər geçsinlər, hesablasınlar. Bu sadaladığım texnikanın qiyməti bəlkə də bir neçə milyarddır. İndi bəziləri deyilir ki, 3 milyarddan çox, bəziləri daha çox. İndi hesablayarlar. 30 il ərzində yığdıqları texnikanı 44 gün ərzində məhv etdik. Yoxdur Ermənistan ordusu. Yoxdur. İndi canlı qüvvəsinin də məhv edilməsi ilə bağlı onlar səxtə rəqəmlər verirlər. Bizdə məlumat var. İndi lazım olanda o məlumatı biz səsləndirəcəyik. Nə qədər canlı qüvvə işğalçı dövlətidir. Biz məhv eləmişik Ermənistan ordusunu. Silahlanmasında kifayət qədər zenit raket kompleksləri olsa da düşmənin S-300 zenit sisteminin xüsusi yeri vardı və bu kompleksin məhvi istər müdafiə istərsə də maddi baxımdan Ermənistana çox güclü zərbə endirdi. Hərbi ekspert Ədalət Verdiyevin sözlərinə görə S-300 raket kompleksinin zəif cəhətlərinə bələd olan hərbçilərimizin bu məhvetmə əməliyyatı dünya hərbi elmi üçün bir gözlənilməzlik idi. Ermənistan ordusunun itirdiyi silahlar arasında zirehli texnikaların, yəni əsasən tankların çoxluq təşkil etməsinə baxmayaraq, ən ciddi dəyərə malik S-300 komplekslərinin itirilməsi Ermənistan ordusunun real potensialını bir daha beynəlxalq ictimaiyyətə göstərmiş oldu. Xatırladıram ki, S-300 kompleksləri digər hava hücumundan müdafiə vasitələri kimi yüksək sürətə malik hava hədəflərini zərərsizləşdirmək və ya sıradan çıxarmaq üçün nəzərdə tutulur. Maraqlı orasıdır ki, bu sistemlərin bir çox ölkələrdə istifadəçiləri olsa da, Ermənistan bunların arasında istifadə baxımından ən sonuncu yerdə qərarlaşa bildi. Çünki müharibə müddətində bir dəfə də olsun Azərbaycanın hava hədəflərini, pilotsuz və ya pilotlu hava vasitələrini məhv etməyə qabil olmayan bu sistemlər özləri digərlərini hava hücumundan qorumalı olduqları halda özləri hava hücumun vasitələrinin qurbanına çevrildilər. Bunların arasında həm S-300 komplekslərinin atıcı qurğularını biz müşahidə etdik, bunlar 6 ədəd, həm radiolokasiya stansiyalarının, həm də idarə etmə məntəqələrinin. Ümumilikdə isə bu sistemlərin kompleksin birlikdə dəyəri milyard dollarlar civarında ölçüldü, bəlkə də daha çoxdur. Apardığı peşəkar əməliyyatlar da dünya qərargahlarını heyrətə salan müzəffər Azərbaycan ordusu Ermənistanın 30 il ərzində əldə etdiyi silah və texnikaları 44 gün ərzində darmadağın etdi və bunların yaxın 30 il ərzində bərpa edilməsi də mümkün görünmür. Ümumiyyətlə, 44 günlük müharibə nəticəsində hazırda məğlub ölkə təkcə hərbi deyil, həm də siyasi və iqtisadi tənəzzül yaşayır.